Nərimanov rayonunda 7 avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Oxaz xəbər verir ki, qəza Ziya Bünyadov prospektində qeydə alınıb. Əvvəlcə taksi fəaliyyəti göstərən Elçin İsmiyev idarə etdiyi Nissan markalı avtomobillə metronun 20 yanvar stansiyası istiqamətində yüksək sürətlə hərəkətdə olarkən idarə etməni itirərək eyni istiqamətə gələn Hyundai markalı avtomobilə çırpılıb. Nəticədə Nissanda olan 2 nəfərin xəsarət aldığı bildirilir. Havanın yağışlı olması və ərazidə işıqlandırma sisteminin işləməməsi səbəbindən arxadan gələn digər 5 avtomobil də qəza törədib. Belə ki, Mercedes Fiano markalı nəqliyyat vasitəsi xanım sürücünün idarə etdiyi Nissan Sanya, Mercedes markalı digər nəqliyyat vasitəsi ilk qəza iştirakçısı olan Nissana çırpılıb. Daha sonra Daewoo markalı avtomobil isə Nissana çırpılıb. Bu zaman Daewoo-dakı sərnişin xəsarət alıb. Əraziyə Nərimanov rayon Dövlət Yol Polis İdarəsinin əməkdaşları cəlb edilib. Avtotexniki ekspertiza təyin edilib. Dövlət Yol Polis əməkdaşları başqa hadisənin baş verməməsi üçün yol tənzimləməsi işləri aparıb. Faktla bağlı araşdırma aparılır.